Bugün Tovuz rayonunun Ağdam kəndində biçin işləri həyata keçirilir. Bu il rayonda taxıl biçininə 52, Ağdam kəndində isə 3 kombayn cəlb edilib. Ümumilikdə bu il Tovuzda 17.281 hektar taxıl sahəsi, Ağdamda 38 hektar taxıl sahəsi əkilib. Bugün biçin aparılan Nəsir Yusifovun sahəsi Ağdam və ümumilikdə Tovuzda biçilən son sahədir. Nəsir Yusifov Azərbaycanın milli qəhrəmanı Naiq Yusifovun atasıdır. Bu sahə Agrolizing Açıq Səhmdar Cəmiyyəti tərəfindən tam ödənişsiz həyata keçirilərək məhsul milli qəhrəmanımızın atasına təhvil verilir. Ədəd oğlu Azərbaycan milli qəhrəmanı Yusifov Naiq Nəsiroğlu. Həmin torpaq üç qəhrəman, yetirik qəhrəman kimi də kəndimiz kənddən çıxmır. Qəhrəman kimi kənddə dəstəklərimizin dalında dururlar, dəstək edirlər. Heç nəyə də ehtiyacımız yoxdur. Sağ olsun hökumətimizi, sağ olsun prezidentimizi. Hərmişə dağımda durur. İstədiyimiz qədər də nə lazım olursa bizə kömək edirlər, yardım edirlər. Canlar sağ olsun. Baba, taxıl sahəsindən danışın. Neçə hektar sahəniz? Taxılın, 2 hektar taxıl əkirəm. 2 taxılda, çoxdan 2 taxıl əkir, hər ildə əkirik. Öz kəndimizdə, öz ölümüzdə, öz obamızdayıq. Taxıl sahəmizi pişdiririk. Ordumuza güvənirik, sağ olsunlar. Yəni, biz heç bir yerə nə qaçqın, nə köşkün döyülük. Şükür Allaha, kombayn da gəlib, sahəmizi piçir. Başqa işlərlə də cəmaatımız məşğuldur, özümüz də onu kimi. Əkinçiliklə, kartofla, maldarlıqla. Və belə, nə deyə bilərəm? Dövlətin qayğısıdır. Çox sağ olsunlar, qayğı göstərirlər. Pul veriblər taxıl əkmək üçün. Köməkdarlıq olub. Lazımı su veriblər, sulamışıq. İndi kombaynımız gəlib, şükür Allaha biçir. Məhsulumuza da min bərəkət. Ağdam kəndində biçin işlərinin yekunlaşması ilə Tovuz rayonunda bu il üçün taxıl biçininin aparılması tam başa çatacaq. Bildiyiniz kimi artıq ölkəmizdə taxıl biçini yekunlaşmaq üzrədir. Bu il ölkəmizdə 1 milyondan çox taxıl sahəsi əkilmişdir. Hal-hazırda 91%-dən çox taxıl biçini işləri yekunlaşıb. Bu il taxıl biçini ümumilikdə 1700-dən çox kombayn cəlb olunmuşdu. Ondan 990 ədədi hüquqi və fiziki şəxslərə məxsus olan kombaynlar idi. Və 700-dən çoxu isə Agrolizing Açıq Səhmdar Cəmiyyətinə məxsus olan kombaynlardır. Baxmayaraq ki, biçin ötən ildəkinə nisbətən gec başladı. Lakin biçin zamanı görülən kompleks işlər düzgün dislokasiya GPS nəzarət sistemi, növbəliklə bağlı problemlərin aradan qaldırılması biçində sistemlik yaratdı və biçin tam vaxtında itkisiz həyata keçirildi. Hal-hazırda biz Tovuzun Ağdam kəndindəyik. Niyə Ağdam kəndindəyik? Çünki bildiyiniz kimi son günlərdə baş verən hadisələrdən dolayı olaraq Ağdamda demək, biçin işləri dayandırılmışdır, lakin buna baxmayaraq yenidən biçin davam etdirilir. Ümumilikdə bu il Tovuz rayonunda 17.280 hektar taxıl sahəsi əkilmişdir. Tovuz həm də məhsuldarlıq baxımından da yaxşı göstəricilər göstərdi bu il. Belə ki, buğdaya görə 38 sentiner, arpa üzrə isə 39 sentiner məhsuldarlıq əldə olundu. Gördüyünüz kimi Ağdam kəndində biçin işləri həyata keçirilir. Son markalı, son model texnikalar vasitəsilə fermerlərimizin dəstək göstərir. Hal-hazırda dayandığımız bu sahə isə milli qəhrəmanımızın atasının əkib becərdiyi bir sahədir. Biz burada bu əslində bir neçə gün öncə olmalıdır bu sahənin biçilməsi. Sadəcə son günlərdə olan hava şəraitindən bağlı olaraq bugünə təyin olundu. Biz bu torpaq sahəsini tam ödənişsiz olaraq dövlətimiz tərəfindən biçilməsini həyata keçirib fermerimizə, milli qəhrəmanımızın atasına son bir dəninə kimi təhvil verəcəyik. Statistikaya görə ölkə üzrə biçinə ümumilikdə 1700-dən çox taxıl biçən kombayn cəlb olunub ki, bunun 700-dən çoxu Agrolizing Açıq Səhmdar Cəmiyyətinə məxsus olan, 990 ədədi isə fiziki şəxslərin və iri təsərrüfat sahiblərinin istifadəsində olan texnikalardır. Ötən ildə olduğu kimi bu ildə Agrolizing Açıq Səhmdar Cəmiyyəti tərəfindən ilk öncə 50 hektara qədər olan taxıl sahələri biçilir. Biçin qiymətləri də ötən ildə olduğu kimi qalır, yəni 1 hektar taxıl sahəsi üçün biçin qiymətinin yuxarı həddi 38 manatdır. Hazırda artıq biçində 91% işləri yekunlaşıb, dağlıq sahələrdə biçin yeni innovativ dağ kombaynları vasitəsilə həyata keçirilir. Mirqəmər Mənsimova, Səs TV, Tovuz.